Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Hələ yaşayıram, gəlir nəfəsim. Vətən uğrunda döyülür nəfsim. Sona qədər ölkəmə bağlıyam. Çünki mən Azərbaycanlıyam. Ürəyimdə coşur doğma nəğmələr. Salam, hər vaxtınız xeyirli olsun, istəkli tamaşaçılar, studiyamızın qonaqları, yarışmamızın iştirakçıları və bütün dünya azərbaycanlıları. Mən Azərbaycanlıyam Milli Birlik Yarışmasının 9-cu mövsümü başlayır. Azərbaycanı tanımaq və tanıtmaq üçün yollarımız yenidən bax bu möhtəşəm bilik meydanımızda kəsişdi. Bu mövsüm gənc intellektuallarımızla fərdi olaraq zəkə savaşına çıxacaq. Onlarla birlikdə, əziz tamaşaçılar, qiyabi olaraq sizinlə də yarışacaq. Heç şübhəmiz yoxdur ki, aranızda qiyabi qaliblərimiz də olacaq. Amma bizimlə əyani şəkildə üz-üzə yarışmaq istəyirsinizsə, hal-hazırda ekranda gördüyünüz elektron ünvana daxil olun, qeydiyyatdan keçin, seçim turuna qatılın və yolunuzu bax bizim bu meydandan salın. Yarışın, qələbə ilə birlikdə hədiyələr də qazanın. Beləliklə, bugün yarışma həvəsli olan 10 gəncimiz Azərbaycanla bağlı biliklərini yoxlayacaq. Qələbə qazanmaq, bu zəfər cığırı ilə addımlamaq üçün bilik cangəvəri kimi döyüşəcəklər. Bu 10 gənc kimdir? Gəlin onlarla tanış olaq. Beləliklə, tanışlıq. Mir Rəsul Məmmədov. Lalə Süleymanova. Anar Mustafayev. Səxavət Yusifov. Aygün Məmmədova. Məsud Alıyev. Günəş Babayeva. Qədir Qədirli. Kəmalə Məmmədova. Və Yusif Mahmudov. Əziz tamaşaçılar, qələbəyə iddialı 10 iştirakçımızla tanış olduq. Sırada isə təşəkkürlərimiz var və mən ilk olaraq yarışmamızın birbaşa təşəbbüskarı olan Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinə təşəkkürümüzü bildirmək istəyirəm. Gənclərimizə hədiyələri təqdim edən və bizə hər cür texnoloji dəstək verən Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinə də təşəkkürümüzü bildirmək istəyirik. Azərbaycan Respublikasının Təhsil Nazirliyinə də təşəkkürlərimiz var. Və əlbəttə ki, yarışmamızı ölkəmizdə və onun hüdudlarından kənarda milyonlarla tamaşaçılara yayımlayan Azərbaycan televiziyasına dərin təşəkkürümüzü bildiririk. İndi isə əziz iştirakçılarımız oyunumuza start veririk və ilk öncə seçim turumuza keçirik.
Hörmətli iştirakçılar, biz seçim turundayıq və indi mən sizə həm seçim turumuz haqqında, həm də ümumiyyətlə oyunumuz haqqında məlumat vermək istəyirəm. Oyunumuz, milli birlik yarışmamız 3 turdan ibarətdir seçim, oyun və final turlarından. Seçim turumuzun qaydaları belədir. Mən seçim sualını səsləndirəcəm. Vaxt getdi deyəcəm. Studiyamızda zil səs səslənəcək. Və yalnız və yalnız bu səsdən sonra siz düymələri basırsınız və kimin işığı birinci yansa o cavab verəcək. Düzgün cavab verilsə, iştirakçı oyun turumuza dəvət olunacaq. Oyun turumuzun qaydaları isə belədir. Oyun turumuzda 5 mövzumuz var. Dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət və ümumi mövzu. Bu 5 mövzudan siz yalnız 3-ünü seçə bilərsiniz. Çünki hər mövzuda 3 sual var və ümumilikdə siz 9 suala cavab verməli olacaqsınız. 2 dəfə auditoriyadan kömək götürə bilərsiniz və düşünməyə sizə 20 saniyə vaxt veriləcək. Oyun turunda, oyun turumuzu müvəffəqiyyətlə başa vursaz, final turuna keçirsiniz. Final turumuzun qaydaları isə seçim turumuzun qaydaları ilə demək olar ki, eynidir. Yəni, final sualı səsləndiriləcək. Vaxt getdi, mən deyəcəm, vəzir səsindən sonra siz düymələri basacaqsınız. Bu qədər. Şərtlərimiz aydındır. Elə isə diqqətli olun, seçim sualı səslənir. Sual belədir. Qarabağ xanı Pənah Əli xan tərəfindən 1748-ci ildə inşa etdirilmiş Bayat qalası Azərbaycanın hansı rayonunda yerləşir? Vaxt getdi. Kəmalə Məmmədova. Kəmalə xanım, buyurun. Mənim fikrimcə Ağcəbədi. Ağcəbədi. Sizin fikriniz tamamilə doğrudur. Beləliklə, hörmətli tamaşaçılar, bugünkü yarışmamızın ilk iştirakçısı Kəmalə Məmmədova. Buyurun, Kəmalə xanım. Kəmalə xanım, təbrik edirəm sizi. Oyun turundasınız. Sizə uğurlar arzulayırıq. Oyun turumuzun qaydaları yəqin ki, yadınızdadır. Elə isə gəlin, əvvəlcə sizdən tanış olaq, özünüzdən bizə bir maraqlı məlumat verin, zəhmət olmasın. Mən Məmmədova Kəmalə, 2001-ci ildə Kürdəmir rayonunun Qağcalı kəndində andan olmuşam. 2007-ci ildə həmin kəndin Şakir Seydov adına orta məktəbinin birinci sinifinə daxil olmuşam və 2012-ci ildə isə orta təhsilimi Kürdəmir rayon Siyavuş Paşayev adına 6 saylı tam orta məktəbini davam etdirməli oldum və 2018-ci ildə həmin məktəb məzunu olaraq Bakı Dövlət Universitetinin Coğrafiya Fakültəsinin Coğrafiya Müəllimliyi ixtisasına qəbul oldum. Boş vaxtlarımda isə şahmatla maraqlanıram, yəni şahmat hər gün oynayıram, çox maraqlı bir oyundur. Həmçinin dünya klassikləri, Lev Tolstoy, Dostoyevski, bunların əsərlərini oxuyuram və özünü inkişaf kitablarında vaxt olduqca oxuyuram və özümdə yazmağa çalışıram. Coğrafiyada oxuyursunuz, deməli. Coğrafiyanı sevirsiniz? Bəli, çox. Bizim belə bir mövzumuz var, yerin gəlmişkən. Yəqin ki, götürəcəksiniz. Bəli, ixtisas, təbii ki, ixtisas. Siz müəllim olmaq istəyirsiniz, coğrafiya müəllimi. Sizə uğurlar, Kəmalə xanım, və gəlin keçək mövzu seçiminə. Coğrafiya, təbii ki. Təbii ki, coğrafiya. Kəmalə coğrafiyanı seçdi və biz Kəmalə ilə coğrafiya mövzusunda oyunumuza başlayırıq. Bu hava kütləsi Qara dəniz üzərində formalaşır və ilin soyuq dövründə Azərbaycan ərazisinə qərbdən, şərqdən və şimaldan daxil olur. Söhbət hansı hava kütləsindən gedir? Vaxt getsin. Vaxt getdi. Kəmalə xan, vaxt bitdi. Əslində bu sual o qədər də çətin sual deyil. Arktik hava kütləsi. Necə? Arktik hava kütləsi. Hansı arktik? Kontinental arktik hava kütləsi. Deməli, cavabınız? Kontinental arktik hava kütləsi. Kontinental arktik. Tamamilə doğrudur. Biraz həyəcanlıyam, ona görə düşünürəm. Növbəti suala keçək. Murov dağdan cənubda bu silsilə Araza qədər uzanır. Böyük Qafqazdan fərqli olaraq intensiv vulkanizm hadisələri özünü göstərmişdir və ona görə də vulkan, lavaları və tufları geniş yayılıb. Kiçik Qafqaz vilayətində yerləşən bu silsilə hansıdır? Vaxt getməsin, Qarabağ silsiləsi. Tamamilə doğrudur, Qarabağ silsiləsi. Kəmalə xanım, yaxşı gedirik və üçüncü sual coğrafiyadan sual belədir.
Ələt-Culfa dəmir yolu üzərindəki bu stansiyadan Astaraya, həmin xəttdən də Neftçalaya dəmir yolu mövcuddur. Adını 13-20-ci əsrlərdə mövcud olmuş imperiyadan götürülmüş bu stansiya hansıdır? Vaxt getsin. Vaxt getdi. Adını 13-20-ci əsrlərdə mövcud olmuş imperiyadan götürmüş bu stansiya hansıdır? Yəni, o imperiya bizə aid deyil. Bilirəm. Osmanlı stansiyası. Necə? Osmanlı stansiyası. Osmanlı stansiyası. Bəli, Osmanlı stansiyası. Düzdür. Rəqləşdirmək üçün düşündüm. Kəmalə xanım, heç şübhəm yox idi ki, coğrafiyada olan, coğrafiya mövzusunda olan 3 suala siz rahatlıqla cavab verəcəksiniz. Amma əslində, onu da deyim ki, dəqiqləşdirmək üçün vaxtından istifadə edin. Belə, təəssüflər olsun ki, coğrafiyada cəmi 3 sual var. Mövzunu dəyişməliyik və buyurun sizin seçiminiz. Tarix və etnografiya. Tarix və etnografiya. Kəmalə tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Yeri gəlmişkən tarixlə aranız necədir, yaxşıdır? Tarixlə, demək, 25 düzlə qəbulla qəbul olmuşam, 25 düzmə olub. Amma indi bilmirəm necə olacaq vəziyyət. Unutduğum hissələr. Yaxşı olacaq. Düşünürük ki, yaxşı olacaq. Sual belədir. Bu nəsil 1108-1227-ci illərdə Marağa şəhərində hakimiyyətdə olmuşdu. Söz gedən nəsil hansıdır? Vaxt getməsin, Axsungurlər nəsli. Daha dəqiqlə nəsli. Rəvvadilər, Axsungurlər. Bəli, düzdür. Həcanlanmayın, hər şey yaxşıdır. Növbəti sual. 1795-ci ildə 2-ci İrakliyə və İbrahim Xəlil xana xərac verməkdən imtina edən bu Gəncə xanı asıllığa son qoymaq məqsədi ilə Ağa Məhəmməd Şahqacara Tiflisə yürüşü zamanı qoşun və ərzaqla köməklə etmişdi. Söhbət kimdən? Cavad xan. Cavad xandan gedir söhbət deyirsiniz. Bəli, söhbət Cavad xandan gedir, düzdür. Və üçüncü sual. Özünü İran və Midiya patşağı adlandıran hansı yamçını tutdu? Sonra Atropat Makedoniyalı İskəndərin ən nüfuzlu sərkədələrindən birinə çevrildi. Barikas. Ha? Ən nüfuzlu sərkədələrindən. Deyin cavabınızı. Barikas, Atropat Barikas üsyanını yatırdı. Yəni, Atropat Barikasın özünü tutub. Aha. Ona görə cavab Barikas. Niyə həcanlanırsınız? Həcanlanmayın. Mən heç demədim səhvdi cavabınız. Barikas olsun onda cavab. Bariaks idi onun adı. Düzdür. Afərin sizə, Kəmalə xanım. 25 suala da cavab vermişsiniz imtihanda və heç də yadınızdan çıxmayıb və tarix və etnografiyanın 3 sualına da düzgün cavab verdiniz. Arzu edirik ki, 3-cü mövzunu da belə asanlıqla keçəcəksiniz. Amma bir şad xəbər də var ki, sizin 2 köməyiniz var. Bəli. Və 3-cü mövzu olaraq? Dil və ədəbiyyat. Ədəbiyyatla aram elə yaxşı deyil. Mən elə təxmin edirdim ki, siz dil və ədəbiyyatı seçəcəksiniz. İki köməyiniz var, qorxmayın. Dil və ədəbiyyat. Kəmalə dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Kəmalə xanım, düşünürəm ki, bu suala siz tez cavab verməlisiniz. Bəli. Mənim fikrim belədir. Sualı isə belədir. Bir mənası qırmızı sifətinin sinonimi, digər mənası sad feylinin antonimi olan ammonim söz hansıdır? Vaxt getdi. İki məlumat verilib doğuda, solda. Saat feylinin antonimi olan söz, ammonim. Qırmızının sinonimi və satın antonimi. Vaxt bitdi, Kəmalə xanım. Həcandan yadından çıxdı. Qırmızının sinonimi. Al. Aha, bəs sat fiilinin antonimi? Antonimi, sat, al. Cavabınız? Al. Al. Qırmızı sifətinin sinonimi al sözüdür və sat fiilinin antonimi olan ammonim al sözüdür. Al, düzdür. Növbəti sual. Bu, köməkçi nit hissəsi danışan və ya yazan şəxsin ifadə etdiyi fikrə münasibət bildirir. Modal. İmkan verin, mən sualım axıra kimi oxuyum.
Sözü gedən nit hissəsi hansıdır? Modal köməkçi nit hissəsi. Yəni, bu hansı sözlərdir? Modal sözlər. Modal sözlərdir, düzdür. Sonuncu sualdır, iki kömək var. Və sonuncu sualdır, iki köməyiniz var. Bu 9-cu sualdır. Bu suala düzgün cavab verirsiniz, finala keçirsiniz. Təbii ki, bu ədəbiyyat sualıdır. Bəli. Sual belədir. Bəli. Bu şair 1784-cü ildə Şuşa şəhərində anadan olmuş, ilk şeirini Füzulinin ədəbi təsiri ilə yazmışdı. Durnalar qoşmasının da müəllifi olan bu yeni dövr Azərbaycan ədəbiyyatının nümayəndəsi kimdir? Vaxt getdi. Getmək istəmirəm, diskə kömək götürəcəm. Diskə getmək istəmirsiniz. Kömək götürürsünüz. Buyurun, kim hazırdır? Anar. Buyurun. Məmmədov Anar, Bakı Dövlət Universitetinin birinci kurs tələbəsi. Mənim fikrimcə bu Qasım bəy Zakirdir. Anarın fikrincə bu Qasım bəy Zakirdir. Dəqiqdir. Anar sizin qrup yoldaşınızdır? Xeyr. Xeyr. Anar öz köməyini söylədi. Təşəkkür edirik, əyləşin. Anarla universitetdəsiniz, ünsiyyətdəsiniz, orada söhbət elə bilərsiniz. İhti söhbət eləməyin. Olsun, Qasım bəy Zakir. Olsun, Qasım bəy Zakir. Qabul elədim. Bəli. Durnalar qoşmasının müəllifi olan bu yeni dövr Azərbaycan ədəbiyyatının nümayəndəsi Qasım bəy Zakirdir. Təbrik edirəm sizi, Kəmara xanım. Siz finaldasınız və finalda biz sizə uğurlar arzulayırıq. Biz isə hörmətli tamaşaçılar keçirik növbəti seçim turumuza. Azərbaycanın bu rayonunun adı dilimizin daxil olduğu dil yarım qrupu ilə eynili təşkil edir. Bu rayon hansıdır? Vaxt getdi. Məsud Alıyev. Məsud, buyurun. Oğuz. Oğuz. Cavabınız tamamilə doğrudur. Oğuz rayonu. Hörmətli tamaşaçılar, beləliklə növbəti iştirakçımız Məsud Alıyevdir. Buyurun. Məsud, xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Və gəlin ilk öncə özünüz haqqında məlumat verin. Salam, mən Alıyev Məsud. 2000-ci ildə Qazax rayonu Xanlıqlar kəndində anadan olmuşam. 2007-ci ildə Gəncə şəhəri 17 nömrəli tam orta məktəbin birinci sinifə daxil olmuş. 2018-ci ildə isə həmin məktəbi bitirmişəm və qəbul imtihanında 682 bal toplayaraq Azərbaycan Dövlət İqtisad Universiteti Beynəlxalq İqtisadiyyat Məktəbi Fakültəsi Maliyyə ixtisasına qəbul olmuşam. Maraq sahələrim ümumiyyətlə tarix və fəlsəfədir, amma xüsusilə incəsənət tarixi ilə maraqlanmağı sevirəm. Bundan əlavə çalışıram ki, mütəmadi olaraq film izləyim və ümumiyyətlə film dünyasını təqib edeyim. Siz dediniz, tarixlə maraqlanırsınız. İncəsənət tarixi ilə. Yəni, hansı, Azərbaycan üzrə yoxsa ümumiyyətlə... Ümumiyyətlə, dünya üzrə. Dünya üzrə. Ən çox sevdiyiniz film hansıdır? Janrdan danışaq. Xüsusilə sevdiyim janr yoxdur, hər janrdan film izləyirəm, amma belə daha çox Quentin Tarantino'nun kinolarını sevirəm, rejissor kimi. Bu yaxınlarda da onun... Once Upon a Time in Hollywood, 2019-cu ilə yayınlandı. Bəli, bu ildə çıxmalıdır bu film və deyilənlərə görə çox maraqlı bir əsər olacaq. Belə, sizə uğurlar bir də. Çox sağ olun. Söhbətlərimiz davam eləyəcəyik, yəni oyun əsnasında. İndi isə biz oyun turuna keçirik. Oyun turumuzun qaydaları yəngi yadınızdadır. 5 mövzu və mövzu seçimində keçirik. Buyurun, seçə bilərsiniz. Tarix və etnografiya olsun. Olsun tarix və etnografiya. Məsud tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Və sual belədir. Bu bölgəmizdə Azərbaycanın ən qədim insan məskənlərindən olan daş salaxlı və damcılı düşərgələri yerləşir. Sözü gedən bölgəmiz hansıdır? Anadan olduğum yer Qazax. Qazax rayonu. Bu taleyin hökmüdür. Bəli, Qazaxdır, düzdür. Növbəti sual.
1667-ci ildə hansı Səfəvi şahı Qızılbaş ipəyini Həştərxan vasitəsilə Moskva və Qərbi Avropaya daşıma hüququnu inhisara almaq üçün ruslarla müqavilə imzalanmışdı? Vaxt keçsin. Vaxt getdi. Səfəvi şahı. Qızılbaş ipəyini Həştərxan vasitəsilə Moskva və Qərbi Avropaya daşıma hüququnu inhisara almaq üçün ruslarla müqavilə imzalanmışdı. Söhbət kimdən gedir? Əslində, versiyam var. Şah Süleyman versiyam var. Səsləndirin versiyanızı. Şah Süleyman. Qəbul edeyim. Amma cavab kimi dəqiq bilmirəm. İstəyirəm köməkdən istifadə edeyim. Köməklərinizi, məsləhətim var sizə. Köməklərinizi saxlayın. Hələ qarşınızda neçə sual var? Qəbul edin. Şah Süleyman. Şah Süleyman. Aha. Biraz inamlı olun. Bu Şah Süleyman idi, düzdür. Və üçüncü, sonuncu sual, tarix və etnografiyanın sonuncu sualı. 636-cı ildə Sasanilərlə ərəblər arasında baş verən Qadisiyyə döyüşündə göstərdiyi igidliyə görə Cavanşir Sasani hökmdarı tərəfindən qiymətli hədiyələrlə mükafatlandırılmışdı. Söhbət hansı Sasani hökmdarından gedir? Vaxt keçsin. Vaxt getdi. Cavanşiri yəqin ki, tanıyırsınız. Cavanşiri tanıyıram. Böyük Alman hökmdarı. Sasani hökmdarı. Bu məşhur faktdır əslində. Yenə bayaq kimi versiyam var, Yezdəgərd versiyam var. Neçənci? Yezdəgərdli çox olub. Neçənci? Üçüncü Yezdəgərd. Aha. Qəbul edeyim cavabınızı? Eləyin. Elədim. Bu, Sasani hökmdarı Yezdəgərd olub, amma... Üçüncü Yezdəgərd. Üçüncü Yezdəgərd, bəli, düzdür. Beləliklə, tarix və etnografiya bitdi. Mövzunu dəyişməliyik, buyurun. Coğrafiya mövzusu. Məsul coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuzu davam etdiririk. Bu tektonik zonanın tərkibində Avazan Əyriçə çökəkli, Ceyrançöl Acınoğur alçadağlığı, Gəncə Qazağ düzü Lənkəran ovalığı və Kür Araz ovalığı yerləşir. Sözü gedən tektonik zona hansıdır? Vaxt keçsin. Vaxt getdi. Beləliklə, vaxt bitdi. Cavabınız? Kür çökəkliyi. Kür çökəkliyi. Tektonik zonası deyirsiniz. Madam ki, belə deyirsiniz, bu həqiqətən də kür çökəkliyi idi. Düzdür. Növbəti sual coğrafiyadan sual belədir. Bu mənşəli göllər 2800-3500 metr yüksəklikdə Şağdağ, Bazar düzü, Tufan, Qabıcıq, Murovdağ və Dəli dağın yüksək hissələrində əmələ gəlmişdir. Qəbələ rayonundakı Tufan göldə bu kimi digər göllər necə adlanır? Buzlaq mənşəli göllər. Buzlaq mənşəli göllər. Tamamilə doğrudur. Və coğrafiya mövzusunun üçüncü sualı, sual belədir. Bu iqtisadi coğrafiya rayonun ərazisində yalnız kiçik məsafədə Sumqayıt çayı, Şimal qərbdə isə ata çay istisna olmaqla heç bir çay axmır. Sözü gedən bu iqtisadi coğrafi rayon hansıdır? Vaxt getdi. Vaxt bitdi, Məsud. Və
Bu iqtisadi coğrafi rayonu hansıdır? Abşeron iqtisadi coğrafi rayonu. Abşeron iqtisadi coğrafi rayonu. Bəli, bu Abşeron iqtisadi coğrafi rayonudur. Düzdür. Və coğrafiya mövzusu bitdi. Bir mövzu qalıb, 3 sual, 2 kömək şansınız var və 3-cü mövzu olaraq nə seçirik? Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Məsud dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Feil kökünə və ya başlanğıc formaya zaman və şəxs şəkilçilərini artırmaqla feilin hansı şəklini yaratmaq olur? Xəbər şəklini. Xəbər şəkli. Düzdür. Növbəti sual. Sadalanan sözlərdən hansı izafə tərkibli mürəkkəb sözdür? Sözlər belədir. Qeyri-müəyyən, kələk ötür, əhvali rühiyyə, yan-bayan. Vaxt getsin. Vaxt getdi. İzafə tərkibli mürəkkəb sözdür. Sadalanan sözlərdən hansı izafət tərkibli mürəkkəb sözdür? Bu, səhv eləmirəmsə, əhval-i ruhiyyə olmalıdır. Əhval-i ruhiyyə olmalıdır. Bu, əhval-i ruhiyyə sözüdür. Düzdür. Və 9-cu sual. Ədəbiyyat sualı. Bəli, ədəbiyyat sualıdır. Sual belədir. Mirzə İbrahimovun 1957-ci ildə çap olunan bu romanında kəndin mənəvi həyatı və problemləri qələmə alınmışdır. Əsasında, bədii film ekranlaşdırılmış və əsərin baş qəhrəmanı olan Rüstəm kişi obrazını aktor Ələsgər Ələkbərov canlandırmışdır. Söhbət hansı romandan gedir? Vaxt getsin. Vaxt getdi. Kinoları sevirsiniz. Bax. Azərbaycan filmləri necə baxmağı sevirsiniz? Daha çox xarici kinolar. Daha çox xarici kinolar. Çox tanış gəlir əslində. Çox tanış gəlir. Tərəddüd edirsinizsə 9-cu sualdır, siz kömək də götürə bilərsiniz. Köməkdən istifadə eləmək istəyirəm. Köməkdən istifadə eləmək istəyirsiniz. Anar deyəsən sizə kömək eləməyə hazırdır. Buyurun. Anar Məmmadov, Bakı Dövlət Universiteti 1-ci kurs tələbəsi. Mənim fikrimcə bu gələcək gün romanıdır. Necə? Gələcək gün? Aha. Gələcək gün. Anarın fikrincə bu gələcək gün romanıdır. İkinci kömək haqqından istifadə eləmək istəyirəm. İkinci kömək haqqınızdan istifadə eləmək istəyirsiniz, xanım. Xanaliyeva Arzu, Azərbaycan Dövlət Pedagoji Universiteti 2-ci kurs tələbəsi. Mənim fikrimcə, Böyük Dayaq filmi. Romandan gedir söhbət. Böyük Dayaq romanı demək istəyirsiniz yəqin ki. Arzu xanım deyir ki, bu Böyük Dayaqdır. Arzu xanım, təşəkkür edirik, əyləşin. Cavabınız? Böyük Dayaq. Olsun. Böyük dayaq. Qəbul etdim. Edin. Məsud, Anarın versiyası gələcək gün idi. Arzu xanımın versiyası isə böyük dayaq idi. Siz də böyük dayağı seçdiniz. Arzu xanıma xüsusi təşəkkür edin. Çünki o sizi finala apardı. Bu, böyük dayaq romanıdır. Bəli. Böyük dayaq romanı. Məsud. Təklif edirəm ki, siz dünya kinematografından, yəni əlavə Azərbaycan klassik filmlərimizə də vaxtınız olanda baxarsınız. Çox gözəl filmlərimiz var və Böyük Dayaq filmi də bu filmlər silsiləsindəndir. Siz isə finaldasınız. Sizi təbrik edirik, finalda uğurlar arzulayırıq. Biz isə, hörmətli tamaşaçılar, keçirik növbəti seçim turumuza. Sual belədir. 1887-ci ildə Azərbaycanın hansı bölgəsi mis istehsalına görə Rusiyada birinci yeri tuturdu? Vaxt getdi. Mir Rəsul Məmmədov. Buyurun, Mir Rəsul. Qədəbəy. Qədəbəy. Bəli, bu Qədəbəy idi, düzdür. Hörmətli tamaşaçılar, beləliklə növbəti iştirakçımız Mir Rəsul Məmmədovdur. Buyurun. Buyurun.
Mir Rəsul, xoş gördük. Sizə uğurlar arzulayırıq və gəlin əvvəli sizinlə tanış olaq. Buyurun. Mən Məmmədov Mir Rəsul Məmmədoğlu. Masallı rayon Təzəkənd kəndində 2001-ci ildə anadan olmuşam. 2007-ci ildə Rövşən Nəbiyev adında Təzəkənd kənd orta məktəbinin birinci sinifinə daxil olmuşam. 2013-cü ildə təhsilimi Masallı rayon Dəfnə liseyində davam etdirmişəm və 2018-ci ildə əmin məktəbi bitirərək ali təhsil müəssisələri üzrə keçirən qəbul imtahanında 616 bal toplayaraq prezident yanında Dövlət İdarəçi Akademiyasının beynəlxalq münasibətlər ixtisasına daxil olmuşam və hal-hazırda birinci kurs tələbəsiyəm. Təhsilimi davam etdirirəm. Birinci kurs tələbəsiz. Bəli. Əlavə nəsə maraqlı? Maraqlarım futbol oynamaq, kitab oxumaq, daha sonra siyasi fikirlərlə maraqlanmaq. Siz gələcəyin diplomatısızdır, belə deyək. Ona görə siyasətlə, yəni belə məsələlərlə maraqlanmalısınız. Uğurlar sizə. Mir Rəsul, oyun turumuzun qaydaları yadınızdadır. Elə isə gəlin keçək mövzu seçiminə. Mövzu birinci coğrafiya. Coğrafiya. Mir Rəsul coğrafiyanı seçdi və biz coğrafiya mövzusunda oyunumuza başlayırıq. Sual isə belədir. Bu landşaft formaları 3000 metrdən yüksəkdə yayılıb. Bitki örtüyü və torpaq əmələ gəlmə imkanı çox məhduddur. Sözü gedən landşaft tipləri hansılardır? Vaxt geçsin. Vaxt geçsin. Vaxt getdi. Düşünün, tələsməyin. Deməli, bu landşaft formaları 3000 metrdən yüksəkdə yayılıb. Bitki örtüyü və torpaq əmələ gəlmə imkanı çox məhduddur. Sözü gedən landşaft tipləri hansılardır? Əgər variantınız yoxdursa, kömək götürməyə məsləhət görərdim. Köməkdən istifadə eləmək istəyirsiniz. Buyurun, kim? Mən Musayev Altay, Dövlət İdarəsi Akademiyası Beynəlxalq Münasibətlər birinci kurs. Mənim fikrimcə bu subnival landşaftıdır. Subnival nival. Siz? Subnival nival landşaftı. Çox sağ olun, təşəkkür edirəm. İndi Mir Rəsul. Yadına düşdü. Subnival nival landşaftı. Yadınıza düşdü. Deməli, cavabınız? Subnival nival landşaftı. Yadınıza bu elə başdan düşməli idi. Bəli, nival və subnival landşaftlar. Düzdür. Növbəti sual. Bu vilayətin iqlimi kəskin kontinentaldır. Respublikamızda ən yüksək temperatur burada müşahidə edilmişdi və ən aşağı temperatur -33 dərəcə olmuşdu. Bütün bu sadalanlar hansı vilayətə aiddir? Vaxt getdi. Vaxt getdi. Bu vilayətin iqlimi kəskin kontinentaldır. Naxçıvandır bura. Kontinental iqlimi bilirsiniz, hə? Naxçıvandır bura, Zulfadır. Sadalanlar hansı vilayətə aiddir? Sizin ikinci kömək şansınız da var. Bunu deyə bilərəm sizə. Orta Araz. Cavabınız? Orta Araz vilayəti. Orta Araz vilayəti. Düzdür cavabınız. Orta Araz vilayəti. Və üçüncü sual. Tarix və etnografiya. Nə? Tarix və etnografiya. Coğrafiyadan üçüncü sualı verək. Düzün cavab verirsəz, buyurun, tarix və etnografiyanı seçə bilərsiniz. Sual belədir. Azərbaycanda üzüm bitkisi iki şəraitdə yetişdirilir. Müvafiq olaraq bunlardan birincisi mülayim isti iqlimdə, ikincisi isə yarım səhra və quru çöl iqlimində yetişdirilir. Sözü gedən üzüm yetişdirmə üsulları hansılardır? Vaxt getdi. Vaxt getdi. Coğrafiyanı yaxşı bilmirsiniz, deyəsən. Yox, yaxşı bilirəm. Çox asan suallara cavab verə bilmirsiniz. Sözü gedən üsul. Bəlkə də həyəcan mani olur sizə. Həyəcanlayın biraz. Həyəcanınız. Həyəcanlanmayın. Deməli, sual aydın oldu da sizə. Sözü gedən üzüm bir. Cavabınız? Cavab variantınız yoxdursa, köməyiniz var. Üsul var.
Köməkdən istifadə edirəm. Köməkdən istifadə edirsiniz. Buyurun. İbrahim Ramazan, Adana Universiteti 1-ci İqtisadiyyat Fakültəsi 1-ci kurs tələbəsi. Mənim fikrimcə bu müvafiq olaraq dəmiyə və su varma cinsilidir. Dəmiyə və su varma. Təşəkkür edirik. Üsulları dedim. Qəbul edirəm. Qəbul edirəm. Qəbul edirsiniz. Mirəsul, yaxşı ki, qəbul edirsiniz. Bu, həqiqətən dəmiyə və su varma üsullarıdır. Düzdür. Bu mövzu bitdi və növbəti mövzuya keçməliyik. Buyurun. Tarix və etnografiya mövzusu olsun. Tarix və etnografiya olsun. Mirəsul tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Ağa Məhəmməd Şah Qacar 1795-ci ilin yayında Azərbaycana birinci yürüşü zamanı bu qalanı 33 gün mühasirədə saxlamış, lakin ala bilməmişdir. Sözü gedən Qarabağ qalası hansıdır? Vaxt getsin. Vaxt getdi. Vaxtı saxlayaq. Şuşa qalası. Ay, niyə biz dedik vaxt ki, vaxt getdi? Saxlayaq. Şuşa qalası. Şuşa qalası. Şuşa qalası. Təbii, bu çox məşhur bir tarixi bir faktdır. Bəli, bu Şuşa qalasıdır, düzdür. Növbəti sual. Məhəmmədcan Pəhləvanın oğullarının ata bəyi olan bu şəxs həm də onun qardaşı idi. Söhbət kimdən gedir? Vaxt getsin. Vaxt getsin. Vaxt getdi. Rəsul köməyiniz yoxdur. Qızıl Arslan. Qızıl Arslan. Bəli. Cavabınız düzdür. Qızıl Arslan. Və tarix və etnografiya mövzusunda üçüncü sual. Bizim eramızdan əvvəl 8-ci əsrin birinci yarısında hansı Assuriya hökumdarı Mannanın Mazamma vilayətini işğal etmiş və eyni zamanda Urartu, Yeni Babil və Midiya ilə mübarizədə Manna ilə mütəffiq olmuşdu. Sual aydın oldu, vaxt getdi. Vaxt bitdi mi, Rəsul? Söhbət kimdən gelir? Tiglat Palasar da fikirləşirəm. Ha? Tiglat Palasar. Mütəssirəm. Və beləliklə cavabınız? Olsun Tiglat Palasar. Tiglat Palasar. Tiglat Palasarlar da çox olub. Neçənci? Olsun ikinci Tiglat Palasar. İkinci Tiglat Palasar. Olsun. Olsun mu? Bəli. Qəbul edeyim cavabınızı? Qəbul edeyim. Soruşdum, siz dediniz qəbul edin. Qəbul elədim. Bu Tiglat Palasar idi. Amma üçüncü Tiglat Palasar. Onlar tamamilə fərqli, yəni insanlar idi, şəxsiyyətlər idi. Və bu sualı, sualda tələb olunan cavab üçüncü Tiglat Palasardı. Çox təəssüf. Şanslardan istifadə eləmək lazımdır. Çünki mən boş-boşuna o sualları vermirəm. Mən dedim Tiglat Palasar. Mən dedim Tiglat Palasar. Tiglat Palasar, 3 Tiglat Palasar. 1, 2, 3. Bu fərqli insanlardır. Yəni Tiglat Palasar olaraq bu cavabı biz qəbul edə bilmərik. Çünki birinci Tiglat Palasar başqadır, ikincisi başqadır, üçüncüsü başqadır. Çox təəssüf. Amma Mirəsul, üzülmün, biz sizə uğurlar arzulayır. Bu bir yarışmadır, bir oyundur, oyunda hər şey ola bilər. Bizi sevirməkli tamaşaçılar, keçirik növbəti seçim turumuza. Növbəti seçim sualımız belədir. Abşeron rayonunun inzibati mərkəzi olan bu şəhər 2006-cı ildən etibarən şəhər statusu daşıyır. Söhbət hansı şəhərdən gedir? Vaxt getdi. Səxavət Yusifov, Səxavət, buyurun. Xırdalan. Çətin sual idi, elə mi?
Bəli, Xırdalan, düzdür. Beləliklə, hörmətli tamaşaçılar, növbəti iştirakçımız Səxavət Yusifovdur. Səxavət, buyurun. Səxavət, xoş gördük. Xoş gördük. Uğurlar arzulayırıq sizə. Çox sağ olun. Necəsiz? Yaxşıyam. Hazırsınızmı yarışmağa? Bəli. Yaxşı olun. Oyun turumuzun qaydaları yəqin ki, yadınızdadır. Bəli. Amma ilk öncə gəlin sizinlə tanış olaq. Buyurun. Mən Yusifov Səxavət Vüqaroğlu. 2001-ci ildə Goranboy rayon Qızılazlı qəsəbəsində anadan olmuşam. 2007-ci ildə Mahir Dostyev adında 2 saylı məktəbə daxil olunub. 2018-ci ildə isə həmin məktəbi bitirmişəm. Qəbul imtahanlarında 681 bal toplayaraq Dövlət İdarəçilik Akademiyasının hüquqşünaslıq ixtisasına qəbul olmuşam. Boş vaxtlarımda daha çox film izləməyi, bədii əsər oxumağı sevirəm. Vaxtımı çox kitabxanalarda keçirirəm. Kitabxanalarda keçir. Oxumaqdan baş açmırsınız yəqin. Yəni, işləriniz çoxdur. Amma dincəlməyə də vaxt tapıb, tapın. Siz gəncsiz, sonra bu zamanı bir də qaytara bilməyəcəksiniz. Ona görə hər şeyin öz vaxtı olmalıdır. Səxavət, hazırsınızsa yarışmamıza gəlin keçək mövzu seçiminə. Tarix və etnografiya. Tarix və etnografiya. Səxavət tarix və etnografiyanı seçdi və biz tarix və etnografiya mövzusunda oyunumuza başlayırıq. Sual belədir. Qədim Azərbaycan tayfalarının yaşayışı, həyat tərzi və mədəniyyəti barəsində məlumatlara ilk dəfə bu qədim xalqın yazılı mənbələrində rast gəlmək olar. Sözü gedən Mesopotamiya xalqı hansıdır? Şumerlərin... Şumer. Tamamilə doğrudur. Növbəti sual. 1460-cı ildə Samur çayı sahilində baş verən döyüşdə Şirvançax 1-ci Xəlilullah və onun mütəffiqi olan Qaraqoyunlu Cahanşahın orduları hansı Ərdəbil hakimi üzərində qələbə qazana bilmişdilər? Vaxt getdi, vaxt getsin, düşünün. Vaxt dayansın. Nədə var yansın? Şeyx Cüneyt. Saxlayaq, saxlayaq. Buyurun. Şeyx Cüneyt. Şeyx Cüneyt deyirsiniz. Şeyx Cüneyt idi, düzdür. Tələsməyin, biz sizə kifayət qədər vaxt veririk düşünməyə. Və üçüncü sual. Qazan xanın neçənci il fərmanında iqta torpaqlarında yaşayan kəndlilərin başqa yerə getməsi, təsərrüfatı tərk etməsi qadağan olundu? 1303-cü ildə. 1303-cü ildə. Tamamilə doğrudur. Səxavət, beləliklə, tarix və etnografiyanı bitirdiniz. 3 suala cavab verdiniz, mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Səxavət dil və ədəbiyyatı seçdi və biz dil və ədəbiyyat mövzusunda oyunumuzu davam etdiririk. Sual belədir. Ağım tıraq, kəm savad, gödərək. Sözlərdən hansı sintaktik yolla əmələ gələn azaltma dərəcəsində olan sifətdir? Vaxt getsin. Vaxt getdi. Bu sözlərdən hansı sintaktik yolla əmələ gələn? Ağım tıraq. Aspasondur. Vaxt. Kəm savad. Savad azaltma gəlir və gödərək. Kəm savad. Kəm savad. Niyə məhz kəm savad? Çünki ağımtıraq və gödərək morfoloji yolla yaranmışdır. Kəm savad isə sintaktik yolla yaranmışdır. Tamamilə doğrudur. Növbəti sual. Bu tipli cümlələr cavab tələb etmir. Bədii təsiri artırmaq üçün istifadə olunur. Belə sual cümlələrinə nə deyilir? Ritorik suallar. Ritorik sual cümlələri düzdür. Elədir ki, var. Bir ritorik sual verə bilərsiniz. Sən filmdə var, onu bağışlamaq olarmı? Bu ritorik sualda cavab tələb etmir. Sən də cavab da vermək olar o sualı. Keçək üçüncü sual. Bəli. Keçək üçüncü sual. Keçək. Ritorik sualı idi, əlbəttə ki, keçək. Sual belədir. Bədii əsərdə süjetin ikinci mərhələsidir. Konfliktin ortalığa çıxması ilə başlayır və böyük bir mərhələni təşkil edir. Rəbt və düyün termin amonimliyi olan süjetin bu mərhələsi necə adlanır? İki versiyam var. Biri Zavyaska, bir də Razvyaskadır.
Zavyasko olsun. Hı? Zavyasko olsun. Zavyasko olsun. Zavyasko sözünün mənasını bilirsiniz nədir? Zavyasko məncə yüksəlmə deməkdir. Yüksəlmə? Bəli. Bəs razvyasko? Razvyasko da artıq onun mənası dəqiqəndə deyil. Alçalma deməkdir. Əslində, səxavət. Zavyasko da, razvyasko da rus sözləridir. Sualınızda var, diqqətlə baxın, rəbd və düyün termin amonimliyi olan sücretin bu mərhələsi necə adlanır? Siz zavyasko deyiniz. Mən qabul elədim cavabınızı. Mən bilmirəm, niyə məhz bu rus dilli terminlər qalıb, onu əvvəz eləmək olar əslində. Sizin cavabınız tamamilə doğrudur, zavyasko. Dil və ədəbiyyat da bitdi və... Keçək ümumi mövzuya. Keçək? Ümumi mövzuya. Ümumi mövzuya. Keçək. Səxavət ümumi mövzunu seçdi və biz ümumi mövzuda oyunumuzu davam etdiririk. Ümumi mövzuda çox maraqlı suallar olur. Sual belədir. Xalq arasında Üskü çərşəmbəsi, Üskü gecəsi, müjdə verən Muşluluqçu çərşəmbə adlanan Novruz çərşəmbəsi hansıdır? Ot çərşəmbəsi. Ot çərşəmbəsi. Siz Göranboydansınız. Bəli. Əslində, rayon yerlərində, bizim bölgələrimizdə bu çərşəmbələr çox böyük təntənə ilə qeyd edilir. Səhv eləmirəmsə. Bəli, eləndir. Yəqin ona görə yaxşı bilirsiniz. Bu, ot çərşəmbəsidir, tamamilə doğrudur. Sual belədir. Azərbaycanın hansı ərazisində poçt şöbəsi yaradılaraq, İranla Azərbaycan arasında ilk beynəlxalq məktub korrespondensiyası mübadiləsi təsis edilmişdir? Vaxt geçsin. Vaxt getdi. Məntiqlə yanaşın. İranla Azərbaycan arasında. Vaxt bitdi, bir ipucu da verim ki, burada ən yüksək temperatur müşahidə olunur. Bu, Naxçıvan Muxtar Respublikası ərazisində olan culfanı fikirləşirəm. Culfanı fikirləşirsiniz? Bəli. Qəbul elədim. Culfadır, bəli, düzdür. Və üçüncü sual, o da həm də səhv eləmirəmsə 9-cu sualdır. Bu suala düzgün cavab verirsəz, finala keçirsiniz və sizin... Kömək şanslarınız da var, eləmi? Bəli. Yaxşısınız. Sual belədir. Otlaqlardan səmərəli istifadə etmək məqsədi ilə istər yaylaqlarda, istərsə də qışlaqlarda obalar xırda vahidlərə bölünürdü. Bu vahidlər necə adlanırdı? Vaxt geçsin. Vaxt getdi. Düşünün, iki köməyinizdə. Buyurun, Səxavət. Köməkdən istifadə etmək istəyirəm. Köməkdən istifadə etmək istəyirsiniz. Edin, bilən varsa... Məmməd Avanay, Bakı Dövlət Üniversitesi 1-ci kurs tələbəsi. Mənim fikrimcə bunlar sotlara bölünməli idi. Sot. Vahid sot mənasında, yəni sotlara bölünürdü. Anar deyir ki, bu vahidlər sotdur. Otlaqlarda səmərəli istifadə etmək məqsədi ilə yaylaqlarda, qışlaqlarda obalar sotlara... bölünürdü. Bu da sotdu, deyir. Təşəkkür edirik. Bilən varsa ikinci sistemini istifadə etmək istəyirəm. Qəbul eləmirsiniz bu cavab. Sizin ikinci köməyiniz də var. Ağaverdi Vaydın, Prezident Yanda Dövlət Dairəçi Akademiyası, Hüquqşünaslıq 1-ci kurs. Mənim fikrimcə bu, oymaq. Oymaq? İki versiyam var, oymaq. Aul da ola bilər. Təşəkkür. Oymaq. Səxavət, bax, belə bir versiya səsləndi. Anar sot dedi, ikinci köməkçi isə oymaq dedi. Buyurun. Versiyam yoxdur, oymağı qəbul edək.
oymağı kabul edirsiniz, versiyanız yoxdur. Bu vahidlər səxavət adlanırdı dəngə. Dəngə, dəngələr. Dəngə, çox təəssüf. Çox təəssüf. 9-cu sualdan oyunumuzu tərk eləmək çox üzücüdür. Amma üzülməyin, pozitiv olun, sizə uğurlar arzulayın. Sağ olun. Çox sağ olun. Sağ olun. Biz isə hörmətli tamaşaçılar keçirik final turumuza. Beləliklə, final. Əziz tamaşaçılar, beləliklə biz final turundayıq və bugünkü yarışmamızın finalında iki iştirakçımız, iki finalçımız var. Kəmalə Məmmədova və Məsud Aliyev. Əziz finalçılarımız, finala gəlib çatmağınız münasibəti ilə sizi ürəkdən təbrik edirik və hər birinizə uğurlar arzulayırıq. Final turumuzun qaydaları isə seçim turumuzun qaydaları ilə eynidir. Yəni, mən final sualını səsləndirəcəm, vaxt getdi deyəcəm və zil səsindən sonra siz düymələr basacaqsınız. Kimin işığı minicəyansa, o cavab verəcək. Şərtlər aydındır. Elə isə final sualı. Çox maraqlı bir sual gözləyir sizi. Nəsrəddin Tusinin bu əsərində sinus və tangensin 60-lıq say sistemində 3 rəqəmli trigonometriya cədvəlləri verilmişdir. Əsərdə 13-cü əsrdə məşhur olan 256 şəhərin coğrafi koordinatlarının cədvəli də var. Haqqında bəhs edilən bu elmi əsərin adını söyləyin. Vaxt getdi. Tərəddüd edərək Kəmalə xanım bilmədən deyəsən təsadüfən bu düyməni bastı. Kəmalə xanım, buyurun cavabınız. Olsun, Elxan İziç. Necə? Elxan İziç əsəri. Elxan İziç əsəri? Bəli. Qəbul elədim cavabınızı. Məsus, siz seçicət eləmədiniz deyəsən. Bilmədiniz. Nəsrəddin Tusinin yaradıcılığı, biografiyası, onun haqqında nəsə oxumusunuz? Versiyam var idi, amma əxlaq-ı nasiri, onu da cəbirə bir əxlaq-ı nasiri. Dəxli oldu. Haqqında bəhs edilən bu elmi əsərin adı? Kəmalə xanım, siz dediniz? Elxani Ziç dedim. Elxani Ziç əsəri. Mən də qəbul elədim. Çünki bu Ziç Elxani əsəridir. Tarixdə bu fakt var və siz bu faktı oxuyub yadınızda saxlamışsınız. Bu, çox təqdirə layiq bir haldır. Əziz tamaşaçılar, beləliklə, bugünkü yarışmamızın qalibi Kəmalə Məmmədovadır. Kəmalə xanım, buyurun. Kəmalə xanım, bugünkü oyunda qələbə qazandığınız üçün sizi ürəkdən təbrik edirik. Siz bizim Mən Azərbaycanlıyam Milli Bilik yarışmasının 9-cu mövsümünün ilk qalibi oldunuz. Arzu edirik ki, həmişə qalib olasınız. Və mən sizə böyük məmnuniyyətlə hədiyələrinizi təqdim eləmək istəyirəm. Bu, Gənclər və İdman Nazirliyinin fəxri diplomudur və Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin sizə təqdim etdiyi notebookdur. Arzu edirəm ki, həmin notebook vasitəsilə siz maraqlı faktlara araşdırasınız, öyrənəsiniz və gələcəkdə də bu cür gözəl cavablarınızla hamımızı sevindirəsiniz. Və sizin yəqin ki, ürək sözləriniz var, onları eşitmək istərdik. Buyurun. Düzün desəm, yarışmaya gələndə çox həyəcanlıydım. Yəni, qalib olacağımı heç gözləmirdim. Üstümdə əziyyət çəkən valideynlərim, atama, anama, bunlar öz təşəkkürlərimi bildirirəm. Bu gözəl hədiyələrə görə təşəkkür edirəm. Həmçinin özünüzə də təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Kəmalə xanım, sizin qarşınızda indi bizim oyundan keçən bir yol var. Mən sizi o yola götürəcəm. O yol qələbə, zəfər yoludur. Daha doğrusu, bu bir cığırdır sizin həyatınızda. Və arzu edirik ki, həmişə yollarınız açıq olsun. Qarşınıza çıxan maneələri bugün bu yarışda dəf elədiyiniz kimi asanlıqla dəf edəsiniz. Buyurun, yolunuz açıq olsun.
9-cu mövsümün ilk yarışma günü belə sona çatdı, istəkli tamaşaçılarımız. Düşünürük, sizi bu yaxın dəqiqələrdə darıxmağa qoymadı. Çünki Azərbaycan haqqında biliklər tükənməzdir. Bu isə o deməkdir ki, biz nə qədər çox öyrənsək, doğma vətənimizi bir o qədər də çox yaxşı tanıyarıq. Odur ki, Azərbaycanı tanıyaq və tanıdaq. Sağ olun, sağlıqla qalın. Gələn həftə görüşmək ümidi ilə. Hələlik!